Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Əfqanıstanda hər hansı bir şey tətbiq etmək əks nəticə verir. Konkret Azriya Novosti İstinadla xəbər verir ki, Rusiya prezidenti Vladimir Putin Əfqanıstandakı vəziyyəti belə şərh edib. Rusiya prezidentinin sözlərinə görə Əfqanıstanın süqutunun qarşısını almaq üçün Talibanın ölkədəki hakimiyyəti ələ keçirdiyi reallığını qəbul etmək lazımdır. Putin həmçinin bildirib ki, qaçqın adı altında terrorçuların Əfqanıstanla həmsərhəd olan ölkələrə girməsini dayandırmaq vacibdir. Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən avqustun 21-i saat 23:40-dan etibarən avqustun 22-si saat 00:40-ədək Ağdam rayonunun Muğanlı, Xocalı rayonunun Sığnaq və Xocavənd rayonunun Tağavart yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan fasilələrlə atəşə tutulub. Bu barədə Xarazə Müdafiə Nazirliyinə məlumat verilib. Cavab atəşi ilə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Azərbaycanlılar ümumiyyətlə bütün millətlərdən olanlar ilk təhsillərini yalnız öz dillərində almalı, sonra yəni 2-ci, 3-cü dərəcəli dillər kimi başqa dilləri öyrənməlidir. Azərbaycanın keçmiş başnaziri Pənah Hüseyn, eks-prezident Əbülfəzi İlçibəyin vaxtı ilə Dövlət Təhlükəsizlik Komitəsinə verdiyi ifadəsini paylaşıb. O, həmin ifadənin 26-28 yanvar 1975-ci ildə yazıldığını qeyd edib. Həmin ifadəni təqdim edirik. 1970-ci ildən etibarən müxtəlif yerlərdə bildirmişəm, göstərmişəm. Demişəm ki, SSR-də yaşayan xalqlar müxtəlif şəkillərdə assimilasiyaya uğruyurlar. Əsasən, ruslaşan daha çox olur. Bu, azərbaycanlıların bir qisminə də aiddir. Bu assimilasiya müxtəlif yollarla gedir. Azərbaycan SSR-də bir sıra idarələrdə yüksək səviyyəli keçən iclas, yığıncaq və diplomatik danışıqlarda xarici qonaqların qəbulu zamanı Azərbaycanda Azərbaycan dil əvəzinə rus dilindən istifadə edilməsi, rus dilini bilməyən şəxsin yüksək vəzifələrə qoyulmaması, hətta bəzi yerlərdə rus dilində danışmağın tələb edilməsi mənə çox mənfi. Qıcıqlandırıcı, əsəbləşdirici təsir göstərir. Rus dili Azərbaycan dilini sıxışdırmaq, onun yığını tutmaq istəyir və buna çalışan, kömək göstərən adamlar da var. Rus dili zorla tətbiq edilir. Dil milləti müəyyənləşdirən amillərdən biridir. Əgər Azərbaycan dili sıxışdırılıb aradan çıxarlarsa və Azərbaycanlıların indiki ərazisi bütöv deyilsə, deməli Azərbaycanlılar bir millət kimi təşəkkül tapmayacaq. Əksinə, öz əlamətlərini itirəndən sonra özü də yox olmağa başlayacaq. Azərbaycanlılar, ümumiyyətlə bütün millətlərdən olanlar, ilk təhsillərini yalnız öz dillərində almalı, sonra yəni 2-ci, 3-cü dərəcəli dillər kimi başqa dilləri öyrənməlidir. Öz dilini öyrənməyənlər öz milli mədəniyyətlərini dərindən bilmir, onu duymur, sevə bilmir. Bir sıra əsərlərə, tarixi sənədlərə görə 19-cu əsrə qədər ruslar əsasən yarı vəhşi halında yaşayır. Əksər əhali hamamın nə olduğunu bilmir. Yaz, yay aylarında göl meşələrdə çimirdilər. Rusiya o qədər geri qalmışdı. Rus kəndisi bir qul səviyyəsində idi. Onu satır, öldürürdülər. Ancaq şərqdə belə deyildi. Buna baxmayaraq bir sıra müasir tarixçilər Rusiyanın keçmişini tərifləyir, onun mədəniyyətini şişirdir. Leninin göstərdiyi mədəni Rusiyanı həddən artıq böyüdüb, Leninin göstərdiyi mürtəcə Rusiyanın üstündən ötəri keçməyə çalışırlar. Orada məktəbin SSR-i tarixi dərsliyi 80-90% rus xalqının tarixinə həsr edilib. Başqa xalqların zəngin tarixi çox zəif işıqlandırılır. Bu da heç işıqlandırmamağa bərabərdir. Məndə Azərbaycanı birləşdirmək fikri qüvvətlə baş qaldırmışdı. Cənubi Azərbaycan məsələsinə hökumətimiz nə üçün fikir vermir? Bununla niyə dərindən maraqlanmır? Məndə belə qənaət yaranıb ki, nə Cənubi Azərbaycanda, nə də Sovet Azərbaycanında xalqın böyük əksəriyyəti bu məsələyə fikir vermədiyi üçün də bu barədə irəliləyiş olmur. Onun üçün gərək gənclərimiz düşünsün, buna yollar axtarsın. Daha doğrusu bunu xalq etməlidir və bu Azərbaycan xalqının daxili işi kimi olmalı, Şimali Azərbaycan, SSR-nin Cənubi Azərbaycan İğanın tərkibindən ayrılıb, müstəqil dövlət halında birləşməlidir. Bu dövlət tərəfindən deyil, xalq tərəfindən həll edilmə yolu ilə mümkündür. Bu işdə ağırlıq Sovet İttifaqından daha çox Azərbaycan SSR hökumətinin daha əsaslı rol oynamalı olacağını düşünürəm. Turan dövləti fikri də məni məşğul edir. Türk dilli şərq xalqları birləşib bir Turan dövləti yarada bilər. Onun da mərkəzi Azərbaycan olmalıdır. Azərbaycanda əhalinin çox zəhmət çəkməsi, ağır işlərdə çalışması, ancaq yaşayış səviyyəsinin hələ də aşağı olması göstərir ki, bu adamlar istismar olunurlar. Xüsusən pambıqçılıq rayonlarında əl-əyrilik. Kolxozçuların əmək haqqının mənimsənilməsi mənə çox-çox pis təsir edir. İdarəçilik orqanları bunlara əhəmiyyət vermir. Ekspert qeyd edib ki, İlçibəyin bu ideyaları, fikirləri, düşündüyü, yazdığı, göstərdiyi, bildirdiyi, dediyi, təbliğ etdiyi bu ideyaları
həyata keçirmək üçün təşkilat qurmağa çalışdığı 70-ci illərin əvvəllərində onun 32-36 yaşı vardı. Hələ dünyanın əhəmiyyətli hissəsi kommunizmin qırmızı qaranlığı içində idi. SSR imperiyası genişlənməkdə öz təsirini yeni-yeni fətihlərlə yaymaqda davam edirdi. Rus dilli çox millətli sovet xalqının formalaşması şübhə doğurmurdu. Mənim o vaxt 13-17 yaşım vardı. 14 yaşımda yazdığım Mənim Arzum adlı şiirdə deyirdim. Mənim arzum oraq çəkic nişanlı qırmızı bayraqların bütün yer kürəsinə sancıldığını görməkdir. Mənim arzum arzumu həyata keçirməkdir. Dərd çəkirdim ki, bir neçə il keçəcək və bizim dünyamızda kommunist inqilabı etməyə yer qalmayacaq. Bunun üçün uzaq kosmosa uçmaq lazım gələcək, buna hazırlaşmaq lazımdır. Əfqanistanda baş verən hakimiyyət dəyişikliyi dünyanın əsas gündəm mövzusu olaraq qalmaqdadır. Bu, başı bəlalı ölkənin dövlətçiliyi, təhlükəsizliyi, terrorizm və digər istiqamətlərdəki problemləri azmış kimi, bir yandan da sosial-iqtisadi durumu kəskin böhran həddinə yaxınlaşıb. Ölkənin bu ağır iqtisadi vəziyyəti fonunda hakimiyyətə yiyələnən Taliban hərəkatının maliyyə-iqtisadi imkanları və gəlir mənbələri dünya mətbuatının və beynəlxalq qurumların aktual müzakirə mövzusuna çevrilib. Az Politico Info xəbər verir ki, Financial Times nəşri taliblərin gəlir mənbələri və maliyyə imkanları ilə bağlı məqalədə Talibanın gəlirlərinin yalnız narko ticarətdən ibarət olduğuna dair qənaiyyətin yanlış olduğunu bildirir. Qazetin yazdığına görə son 20 ildə taliblər təkcə narkotik ticarətlə məşğul olmayıblar. Təşkilatın gəlirlərində Talibanın yaratdığı kölgə administrasiyasının fəaliyyətinin də xüsusi rolu olub. Belə ki, yaradılan bu idarəçilik sistemi hələ hakimiyyətə gəlməzdən öncə demək olar, bütün ölkənin 60%-dən çox ərazisində müxtəlif növ vergilər toplamaqla məşğul olub. Qazetin yazdığı kimi taliblər gəlirin əhəmiyyətli hissəsinin opium, heroin və metamfetaminin satışından əldə edirlər. Lakin daha böyük qazanc yanacaq və siqaret satışına qoyulan qeyri-qanuni vergilərdən əldə olunur. Bununla yanaşı taliblərin administrasiyası təbii sərvətlərin çıxarılması ilə də məşğuldur. Müxtəlif beynəlxalq qurumların hesabatlarında taliblərin faydalı qazancıların satışından illik 450-500 milyon dollar qazandıqları göstərilir. Artıq demək olar ki, hakimiyyətə tam yiyələnən Talibanın ölkədəki faydalı qazıntıların çıxarılması və işlənilməsi üçün xarici ölkələrlə əməkdaşlığa gedəcəyi gözlənilir. Bu ölkələrin arasında Çin əsas namizəd sayılır. Onu da qeyd edək ki, uzun illər maliyyə və silah sarıdan heç də əziyyət çəkməyən Talibanın müxtəlif qanadlarının maliyyələşməsində Pakistan, Səudiyyə Ərəbistan, Qətər və hətta İranla yanaşı Çinin də əhəmiyyətli rolunun olduğu bildirilir. Sadalanan ölkələrlə müqayisədə Çinin daha nəhəng imkanlara və texnologiyalara malik olduğunu nəzərə alsaq, Talibanın Əfqanistanın təbii sərvətlərinin işlənməsi məsələsində məhz Pekinlə əməkdaşlığa gedəcəyi barədə deyilənlər real görünür. Kəlbəcərdə xidmət edən Azərbaycan Silahlı Qüvvələrinin əskəri Sabirabad rayonu Polad Toğay kəndindən olan Əskərov Aydəniz Elburusoğlu həlak olub. Konkret Az xəbər verir ki, yaxınlarının verdiyi məlumata görə şəhidin nəşi sabah doğulduğu kəndə gətiriləcək.